Son dərəcə ağır vəziyyətdə Akademik Mirqasımov adına Respublika Klinika Xəstəxanasına yerləşdirilən pasiyentin eyni vaxtda beş orqan üzərində cərrahi əməliyyat keçirilib. 5 saatdan artıq davam edən əməliyyat uğurla başa çatıb. Bu barədə tibb məlumat yayıyır. 1955-ci il təvəllüdlü şəxs əvvəllər bir neçə xəstəxanaya müraciət edib, lakin bu üsuldə əməliyyatın qeyri-mümkünlüyü bildirilib. Məlumat üçün qeyd edək ki, tibb müəssisəsinin ikinci cərrahiyyə şöbəsinin müdürü professor sahib Hüseynov tərəfindən mədəaltı və zəng Başının xərçəngi zəqnizi qoyulan xəstə üzərində distal qastrektomiya, duodenumektomiya, halişistektomiya, pankreiasın başının rezeksiyası, omentomektomiya, de iki limfodeseksiya əməliyyatları icra olunub. Əməliyyatdan sonra pasiyentin vəziyyətində yaxşılaşma müşahidə edilib. Bir neçə gün zəruri tibbi xidmətlər göstərildikdən sonra ambulator müalicə üçün evə buraxılıb.